şər necə təsir göstərirsə, xeyir də elə təsir göstərir. Peyğəmbərimizin bu məsələdə bəlkə də hər kəsin özü üçün düstur seçəcəyi bir hədisi vardır. Peyğəmbərimiz buyurur ki, yaxşı həmsöhbət ətir satan şəxsi xatırladır. Həmin şəxs sənə ətrindən nəsə sürtməsə də, yaxud ətrini sənə verməsə də ətrindən, sən o ətrin qoxusunu hiss edirsən. Pis həmsöhbət isə dəmirçixanası olan şəxsi xatırladır. Yəni bir dəmirçini xatırladır. Sən onun dəmirçixanasında hissə pasa bulaşmasan da tüstü səni tutur. Nə demək istəyir Peyğəmbərimiz? Yaxşı insanlarla oturub dursanız, o sözlü formada sizi yaxşılığa çağırmasa da, xeyrə çağırmasa da, siz ondakı o müsbət məziyyətlərdən təsirlənirsiniz. Eyni zamanda pis adamlarla oturub dursanız, şərt deyil ki, o sözlü formada sizi hansısa haram işə dəvət eləsin, çağırsın, yaxud desin ki, filan işi et. Onunla oturub durduğunuz üçün o şər sizə də keçir. Biz xeyri təmsil etsək, biz Peyğəmbər əxlaqını yaşatsaq, insanlara ağzımızı açıb bir söz deməsək də təsir göstərə biləcəyik.